Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Saray qəsəbəsindən salamlayırıq. Saray qəsəbəsində Yetər Şadlıq Sarayının yaxınlığında 2 sot torpaq sahəsində inşa edilmiş bir mərtəbəli, hündür kürsülü, 4 otaqlı həyət evi təklifim var sizlərə. Evin geniş həyəti var. Həyətində müxtəlif növdə bar verən meyvə ağacları var. Qazı, suyu, işığı daimidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Sənəd, paket, kupça. Torpağın da evin də kupçası tam hazır, dövlət ipotekasına yararlıdır. Evimiz 98 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Fundament beton karkas cütdaşla inşa edilib, kəmərlər atılıb yerdən kürsülüdür. Dayanacaqdan, yəni şəhərə işləyən marşrutdan 100 metr məsafədə yerləşir. Buyurub ətraflı tanış olaq. Evin dəhlizi ev ümumilikdə bir qonaq otağı, 3 yataq otağı, mətbəx, sanitar qovşağı və geniş dəhlizdən ibarətdir. Burada yerləşir mətbəxi, pəncərəsi öz həyətinə baxır. Mətbəxin döşəməsi istipoldan ibarətdir. Kombi xətləri çəkilib, hazırdır. Tikintisində, təmirində keyfiyyətli materiallardan istifadə edilib, zövqlə təmir olunub. Geniş qonaq otağı var. Pəncərəsi öz həyətinə baxır. Yataq otaqları ilə tanış olaq. Digər yataq otaqları ilə tanış olaq. Bu yataq otaqlarında pəncərələrin qarşısı açıqlıqdır. Çox gözəl bir evdir gördüyünüz kimi.